Dünen Azık'tan çıktık, Şuşa'ya geldik. Yollar çok hele ki berbat vaziyetteydi çünkü yol yoktu. Zefer yoluyla gelmiştik. Ancak torpak yoludu helelik. Çünkü hele havalar soğuk geçir, asfalt döşemek mümkün değil. Palçıklıydı ve güçlü duman var idi. Onun için Azık'tan Şuşa'ya 1 saat 45 geldik. Gece Şuşa'da kaldık. Seher saat 9'da çıkmışık ve gelirik. Bir neçe tedbir var. Hava açıktır ancak yine de bulutlar şehrin üstündedir. Geçen defa yanvar ayında gelmiştik. Nateban Uzeyir Hacıbeyli'nin ve Bülbül'ün büstlerini Şuşa'ya kaytardık. Ve bugün bir daha Şuşa'ya gelmek büyük insana zevk verir. Sol tarafta bak görmek olar Şuşa'nın dağları karlı, dumanlı. Vagif'in məqbərəsində tezliklə bərpa işləri başlanacaq. Məqbərənin əvvəlki görkəmi bərpa ediləcək. Bugün bərpa işlərinə start veriləcək. Məscidlərin bərpası ilə bağlı artıq müvafiq göstərişlər verildi. İlkin araşdırmalar başlanıldı. Və yaxın gələcəkdə layihə təqdim ediləcək. Bax, Şuşa bütün mövsümlərdə gözəldir. Kulağları da bərpa edəcək. 30 il ərzində ermənilər bütün kulağlarımızı qurudurlar. Görün, şəhər nə gündəyir. Görün, düşmən nə günə salıb Şuşanı. Vagifin məqbərəsinə yaxınlaşırıq. Artıq işlərə start verilib. Layihəyə baxmışam. Bax, burada foto şəkillər də var. Ulu Öndər Heydər Əliyevin burada olarkən həm açılışda iştirak edib, həm Vagif Poeziya günündə iştirak edib. Tarixi bərpa edirik.
Bəli, bu layihəni Heydər Əliyev fondu icra edəcək öz vəsaiti hesabına və Heydər Əliyev fonduna has olan zövqlə, Mehriban xanımın rəhbərliyi ilə.